İranın növbəti ali dini lideri o olacaq. İsrail ordusunun aman kimi tanınan hərbi kəşfiyyat xidməti İran prezidenti İbrahim Rəisinin 2 illik fəaliyyətinə toxunaraq onun Əli Xameynidən sonra İranın növbəti ali dini lideri ola biləcəyini bildirib. Bu barədə Azad İran Telegram kanalı məlumat verib. Sözü gedən xidmət deyib ki, İbrahim Rəisi kainatın dahisi deyil, amma hökumətin rəhbərliyini ələ keçirmək üçün əmin vəziyyətdədir. Aman təşkilatından bildirildiyinə görə artıq qərb kəşfiyyat mənbələri də İbrahim Rəisinin Ali Xameyninin yerinə keçəcəyini qeyd ediblər.